Bir daha salam, biz artık sizinle 30. dərslikdəyik. Bu dərslikdə isə biz sizinle məhz Şərqi Asiya yazılarından söz açacağıq. Belə ki, bir digər simvolların, məsələn, shift-i basılı tutaraqdan, məsələn, bir rəqəm neyləsəz nida, əgər klaviaturanızın üzərinə baxsanız, shift-i sıxılı tutaraqdan həmçinin ət işarəsi 2-də, 3-də diyez, 4-də dollar, 5-də faiz, 6-da yuxarıdan 3 bucaq kimi, 7-də və əvəz edicisi, 8-də ulduzluq olan vurma işarəsi, 9-da mötərzə, 0-da da mötərzə və s. Şifsiz artıq, əgər şiflədirsə altdan xətt kimi və ya şifsiz mənfi və ya şifsiz plus digər düymə və ya şiflə xeyr, şifsiz əgər bərabərdir. Şifre isə plus. Bu kimi anlayışlar bizə yəni tanışdır. Bu kimi simvolları biz artıq bilirik klaviatura üzərində yerləşən. Lakin Yaqut annotasiya ilə yəni bu yeni formula olan Şərqi Asiya yazıları ilə bir çox amillər və perspektiv olan figurlar və hətta deyərdim simvollar yığını xarakterlər əks etdirmək mümkündür. Həmişə olduğu kimi yenidən web saytda qolluğumuzu açaq və qolluğumuz içərisində hipersənədin üzərində sağdımən qeyd edib açılan siyahıdan edit deyə seçək. Bir öncəki dərslikdə yaratdığımız progressiya, yükləmə progressiyası adlı kodlamamızı görürdük. Lakin bunu siləcəyik və bugün biz bura yeni kodlamadan yazacağıq. Bu kodlamanın adı RAD-dir. Yaqut annotasiyada əslində bu və RAB-ini bağlayırıq. RAB-i tərkibində RT və RP deyə subkodlama var. Lakin biz bunlardan RT-nin qarşısında bu kodlamanı yazırıq. Mən bu kodlamanı öncədən kopya etmişdim. Çünki bunlar mənim yaddımda qalmırdı əlbəttə ki. Ona görə də biz indi bunun funksiyasının nə cür olduğunu görəcəyik. Və qarşısında üzərində paraqraflı izahını verək. Şərqi Asiya yazıları deyək. Sadədində və qeyd edək. Və file save deyək. Menüye gedib failimizi yaddaşa verir və qayda kodlamamızı yaddaşa verildikdən sonra baxaq səhifəyə. Gördüyünüz kimi cümləmin altında Şərqi Asiya yazıları olan bu simvollar əslində klaviatur üzərindən bayaq sadalarını da qeyd etdiyim sıralarda heç də şifti basılı tutaraq etsəniz, yəni qaydaq məsələn alt sətirə düşür bir necənə, şifti sıxılı tutaraqdan bir rəqəmi, 2 rəqəmi, 3 rəqəmi, 4 rəqəmi, 5, 6, 7, 8, 9, 0, hətta shift altdan xətt çıx, bərabərdir plus və yaxud belə. Gördüyünüz kimi bu simvollar, hətta shiftin yanında sual işarəsi, slash, nöqtə, belə, belə və s. kimi işarələr mövcuddur. Və ya belə, və ya belə mövcuddur. Bunların heç birini, bəli, bunların heç birini heç də qeydinə aldırda bilmədik. Lakin xüsusi kodlamalar vasitəsi olan bu Yaqut annotasiya olan Şərqi Asiya yazı tipləri əslində o simvolları əks etdirməyə, bəli, hipersənədinizdə yeşdirmə dili vasitəsilə yeni nümunə olaraqdan, kodlama olaraqdan bunları əks etdirməyə qadirdir artıq. Və Şərqi Asiya yazılarını bu cür simbolizə və ya sinxronizə edərəkdən səhifədə əks edir. Gördüyünüz kimi nəticəsi də çox gözəldir və artıq hipersənədə demək olar ki, hər bir növ yazı stilinə əlavə etmək bacarığı da bu yeni üstünlük formada texnologiyanın. Sağ olun, bir sonraki dərslikdə görüşmək dəyilə.